Azərbaycan vətəndaşlarının Türkiyəyə hansı sənədlərlə səfər edəcəyi məlum olub. Vizadan azad səyahət çərçivəsində etibarlı səyahət keçmə sənədlərinin siyahısı müəyyənləşib. Həmin sənədlər bunlardır: Azərbaycan Respublikasının diplomatik pasportu, Azərbaycan Respublikasının xidməti pasportu, Azərbaycan Respublikasının ümum vətəndaş pasportu, Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi, dəmir yolu nəqliyyatı işçisinin şəxsiyyət vəsiqəsi 9 qatarların briqadası tərkibində hərəkət etdiyi təqdirdə, uçuş heyətinin şəxsiyyət vəsiqəsi, Azərbaycan Respublikasının vətəndaşına rəsmiləşdirilən qayıdış şəhadətnaməsi, yəni ölkəyə qayıtmaq üçün Türkiyədə yalnız müvəqqəti qalmaq, oradan tranzit keçmək və çıxmaq üçün lazım olan sənəd.